aparıcı prodüser Tariq Əliyev Instagram səhifəsində ikinci vətən müharibəsində şəhid olan igidlərimizdən birinin dəfn mərasimindən video paylaşıb. Biqaz xəbər verir ki, Tolik paylaşdığı videoya bu sözləri yazıb: Allah heç bir anaya bala dağı verməsin. Şəhidlərimizin əksəriyyətinin heç 20 yaşı yoxdur. Anaları toylarını belə görmədiyi balalar, vətən sağ olsun. Amma bu anaların ürəyi hər zaman ağlayacaq. Videodan da aydın görünür ki, şəhidimiz vağzalı sadaların altında yola salınır. Söz gedən videonu təqdim edirik.